Meyvələri və yarpaqları müalicəvi xasiyyə malikdir. Ona görə də bunlardan təbabətdə istifadə edilir. Meyvələri tam yetişəndən sonra yığılır, əvvəl bir qədər havada, sonra isə 60 dərəcəli selsi temperaturda sobada qurudulur. Ümumiyyətlə, istədiyiniz meyvəni 60 dərəcəli selsi temperaturdakı sobada quruda bilərsiniz. Orqanizmdə gedən qocalma proseslərini ləngidir, orqanizmi bərpa edir, orqanizmə xarici mühitdən düşən zəhərlər, toksinlər və sərbəst radikallarla mübarizə aparır. Yarpaqları çəkilənmə dövründə yığılır və kölgədə qurudulur. Qarağat yarpaqları dəmləmələr şəklində istifadə olunur. Dəmləmənin hazırlanması qaydaları belədir. Termosa 2 xörək qaşığı doğranmış təzə qarağat yarpaqları qoyulur, üzərinə 1 stəkan qaynar su əlavə olunur, 1 saat ərzində dəmlənilir, süzülür və müalicə vasitə kimi içilir. Yaxud bunu axşamdan da edə bilərsiniz. Termosa töküb, ağzı bağlı halda saxlayıb, səhər durub içə bilərsiniz. Vitaminlərin mənbəyi kimi avitaminozda da və sınqada da profilaktika və müalicə məqsədi ilə istifadə edilir. 15-20 qram meyvəsi orqanizm üçün 1 sutqalıq C vitamini olan ehtiyacını təmin edir. Qara qarağatda həmçinin B qrup vitaminləri, kalium, kalsium, fol turşusu, maqnezium, sink, potasium turşusu var. Qara qarağat dəmirlə zəngindir. Bu, onu anemiyadan əziyyət çəkən insanlar üçün daha çox faydalı olduğunu bildirir. Bundan əlavə, qara qarağat kalium elementi ilə də çox zəngindir. Kalium orqanizmi artıq mayedən və duzlardan azad edir və bunun nəticəsində ürək, damar və böyrək xəstəlikləri olan insanların vəziyyətini yaxşılaşdırır. Qara qarağat iştahını artırır, mübadilə proseslərini yaxşılaşdırır, qanda şəkərin səviyyəsini aşağı salır. Bu gilə meyvə az kalorilidir və bu səbəbdən arıqlamaq məqsədi ilə pəhrizlər zamanı uğurla istifadə edə bilərsiniz. Qara qarağat kapilyar və damarlar üçün çox xeyirlidir. Onları təmizləyir və elastikliyini qoruyur. Bronxit zamanı qara qarağatın şirəsi çox yaxşı bəlğəm gətirici və iltihab əleyhinə təsir göstərir. Aterosklerozda və hipertoniyada meyvələri profilaktika və müalicə kimi istifadə olunur. Xalq təbabətində qurudulmuş meyvələri tərlədici, sidik qovucu, orqanizm möhkəmliyini artıran vasitə kimi işlədilir. Mədə və 12 barmaq bağırsaq xəstəliklərində, mədənin turşuluğu az olanda yəni istifadə etmək olar, qan azlığında, ürəyin ritmik fəaliyyəti pozulduqda, ürək qüsuru və soyuq dəymə xəstəliklərində çox məsləhət görülür. Yarpaqlarının həlimi göz nurunu artırmaqda, şiş xəstəliklərində, soyuq dəymədə, böyrəkdə və sidik kisəsində daş olanda, titrətmədə, qızdırma və revmatizm halında çox faydalı olduğunu bildirilir. Ümumiyyətlə, qara qarağatın meyvələri kimyəvi elementlərlə zəngin olduğu üçün müxtəlif xəstəliklərin müalicəsində yaxşı təsir göstərir. Dərmanlar, meyvələrin çayı, qurudulmuş meyvələrin 2 xörək qaşığı götürülür, 500 ml qaynar suda bir neçə saat dəmlənilir, gün ərzində 4-5 dəfə stəkanın 2-də 1 hissəsi qədər içilə bilər. Mürəbbəsi çox faydalıdır. Əsas da onu deyim ki, onun çiy mürəbbəsini hazırlasanız daha faydalı olar. Qış boyu soyuq dəymədə, zəiflikdə və başqa xəstəliklərdə 2 çay qaşığı götürülür, qaynanmış suya tökülüb, ilıq halda içilir. Meyvələrin həlimi 1-10 nisbətində soyuq dəymədə tərləcək kimi istifadə edilir. Gündə bu həlimdən 3-4 dəfə 1 xörək qaşığı içilməyi məsləhət görülür. Yarpaqlarının çayı 1 xörək qaşığı yarpaqlarından 200 ml suda 10-15 dəqiqə dəmlənilir, revmatizmdə, sidik kisəsinin iltihabında yeməkdən 1 saat sonra gündə 3 dəfə içilir. Qara qarağatla müqayisədə qırmızı qarağatın kimyəvi tərkibi daha kasıbdır. Lakin qırmızı qarağatın tərkibində xeyli vitaminlər və mikroelementlər də var. Qırmızı qarağatın tərkibində C vitamini daha azdır, lakin yod daha çoxdur. Qara və qırmızı qarağat kosmetologiyada da istifadə olunur. Bu gilə meyvələr dəriyə ağardıcı təsir edir, çillər və pigment ləkələrdə çox gözəl mübarizə aparır, dərini tonuslaşdırır və cavanlaşdırır. Qırmızı qarağatın tərkibində qanı duruldan maddələr olduğu üçün sistematik şirəsini qəbul etdikdə infarkt və iflic profilaktikasında çox səmərəlidir. Qırmızı qarağatda müəyyən edilən seroton, xərçəng şişlərinin bəzi növlərinin qarşısını almaq qabiliyyətinə malikdir.
Qırmızı qarağatın meyvələri mədə və bağırsaqların fəaliyyətini normallaşdırır, uzun müddət yeyəndə xroniki qəbizliyə kömək edir. Görmə qabiliyyətində çox müsbət təsir göstərir. Hətta deyərdim ki, sağlamlığında 8 xəstəliyini müalicə edən, Katsuzi nişi sistemi ilə məşğul olan Ərşad Əzimzadə davamlı göz nurunu artırmaq üçün qara qarağat yarpaqlarının dəmləməsindən gündə bir istəkən içdiyini söyləyir. Ahıl yaşlı insanlarda əqli zəifləmənin sürətini azaldır. Onkoloji xəstəliklərdə profilaktika üçün çox effektli təsir göstərir. Yəni, onkoloji problemi olan insanlarda da gündə bir istəkan içməsi tövsiyə olunur. İltihabi prosesləri götürür, mövsüm soyuq dəymələrdən qoruyur, ən güclü təbii antioksidantlardan biri sayılır. Qara qarağatın yarpaqları əzələ zəifliyində, qan azlığında, hipertoniyada və başqa xəstəliklərdə istifadə olunur. Çay kimi 10-15 qram, yəni 2 xörək qaşığı qara qarağat yarpağı götürülür, 1 stəkan qaynar suda 1-2 saat ağzı örtülü halda dəmlənilir, süzülür və gündə 3-5 dəfə 1 çay qaşığı bal qarışdırmaqla içilir. Qrip xəstəliyində 2 xörək qaşığı qara qarağatın üstünə 2 stəkan qaynar su tökülür, termosda gecədən səhərə dəmlənilir, süzülür, gündə yeməkdən 30 dəqiqə qabaq 100 milli 4 dəfə 1 xörək qaşığı bal əlavə edərək içilir. Səs xırıltılı və boğuq olduqda 2-3 xörək qaşığı qara qarağatın meyvələrinin üzərinə 1 stəkan su tökülür, 10 dəqiqə qaynadılır və 1 saat 6 söndürülmüş odda dəmlənilir, süzülür, yeməkdən 30 dəqiqə qabaq, gündə 3 dəfə, hər dəfə 50 milli qəbul edilir. Göz xəstəliklərindən olan glaukoma xəstəliyində qara qarağatın qurudulmuş yarpaqlarında 3-4 qram götürüb, 1 stəkan qaynar suda isti yerdə 20 dəqiqə dəmlənilir, süzülür, adi çay kimi gündə 2-3 dəfə içilir. Quşuluğu az olan qastlitdə, İki cür resept deyəcəm sizə. Qara qarağatın yarım stəkan şirəsi yeməkdən 20 dəqiqə qabaq gündə 2-3 dəfə içmək olar. Digər bir resept qara qarağatın quru meyvəsindən 2-3 xörək qaşığı yarım litr qaynar suda dəmlənilir, yeməkdən 20 dəqiqə qabaq 2-3 dəfə yarım stəkan olmaqla içilir. Şəkərsiz diabetdə necə istifadə olunur? Qara qarağatın yarpaqlarından 2-3 çay qaşığı 1 litr qaynar suda 1-2 saat dəmlənilir, süzülür və tələb olduqca içilir. Artrit və artroz xəstəliklərində, podaqrada, qarağatın yarpaqlarından 2 xörək qaşığı götürülür, 1 stəkan qaynar suda 20 dəqiqə dəmlənilir, gündə 2-3 dəfə içilir. Qara qarağatın meyvələrindən ballı içki də hazırlaya bilərsiniz. Deməli, 600 qram meyvə ələkdən keçirilir, 5 xörək qaşığı bal əlavə edilir, az-az qazlı su ilə qarışdırılıb içilir. Bu içki hipertoniya əleyhinə çox gözəl vasitədir. Dostlar, videomuzu bəyəndinizsə, paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hər zaman sağlıqlı qalın.